Nisa suresinden 11-12. ayeler. Sualım bundan ibaret. Demek bir kişinin 3 kızı olur. Kişinin hayat yoldaşı var. Kişinin 3 tane kızı var. Ve 2 tane de validenleri var. Bu kişinin 24 bin manat emlakı olur. Bu emlakı mümkünse eğer Kur'an'a göre bu şəxslər arasında paylaşın. Ana mövzusu İslam'da çətin bir mövzulardan hesab edilir. Ama Kur'an'da ancak var. Burada ana qaydalar var burada. Yani əsaslar var ki, dəyişmək əsaslar var. Birinci, bir insanın miras mülkü bölünməkdən ötürü insanın ölməsi lazımdır. Yani insan sakin onun malı miras kimi bölünmür. Sonra mirasın bölünməsində insanın dini önəmlidir. Yani bir müsəlmanın malı mülkü kafirə, bir kafirinkini də müsəlmana miras olaraq keçmir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kafir müsəlmanın, müsəlman da kafirin varisi olmur. Sonra bölgəyə gəldikdə əslində necə olmalıdır? Bu misal üçün doğrudan da bir insan əgər vəfat edibsə bir müsəlman, zövcəsi var, qızı var, oğlu var, nəvəsi var. Bunu necə böləcək? Bunu gedəcək şəriətə əhil olan bir qazinin yanına və yaxud da qazi məhkəmə yoxdursa, İslam dövləti deyilsə, dünyavi dövlətdə yaşayırsa, bir şəriəti bilən əhil olan bir elm əhlinin və yaxud da bir elm tələbəsinin yanına gedəcək. Deyəcək ki, bax, mənim atam ölüb, iki bacım, bir qardaşım, bu da atamın pulunun məbləği, evinin, torpağının, bunun bizim aramızda böl. Yəni, belə bir şey baş verəndə müsəlman bu cür hərəkət edir. Mənim şəxsən, yəni, başıma gəlib belə şeylər, olur belə şeylər. Yəni, insan gəlir mənə müradət edir ki, bu belə bir şey olub, bunu böl. Bu da elə bir dərhal cavabla verilən şey deyil. Çox nüanslar var orada, nəzərə alınır, baxılır, ondan sonra bölünür. Misal üçün, kişiyə qadından çox pay düşür, qadına 8-1 düşür. Yəni, burada riyaziyyətə ehtiyac var, dinə ehtiyac yoxdur. Mən çox-çox üzr istəyirəm. Burada dinə böyük ehtiyac var. Çünki burada riyazi yanlışlıq var. Ona görə mən sizdən bir daha xahiş edirəm. Quranda Nisa surəsinin 11-12. ayələrində siz özünüz dediniz ki, mənim üçün İslam fundamental İslamdır. Siz Quranda mümkünsə, bu açıq ayələrdir. Burada yəni təfsirə ehtiyac da yoxdur, burada tərcümə səhvi var deyə də bilməzsiniz. Çünki inanmıram burada tərcümə səhvi olsun. Əgər bunu da tərcümə səhvi ilə izah eləyərsinizsə, onda mən daha bilmirəm necə sual verim sizə. Mən sualı bir də təkrarlayıram. Rəhmətə gedən bir kişinin 3 dənə qızı var. Və bunun həyat yoldaşı var, bir də valideynləri var, 2 dənə valideyni var. 24 min manat pulu siz Qur'ana görə, orada ayədə açıq aydın qeyd olunub, kimə nə qədər çatacaq? 24 min manat pulu siz həmin o ayələrə görə siz bu insanlar arasında bölün, mümkünsə əgər. 24 min manat ki, o insanlar arasında bölmək lazımdır. Deməli, 3 qızdır, bir qadındır, ölənin yanı arvadı, belə başa düşdü. Bəli, bəli. Və bir nəfər də oğlu. Yox, oğlu yoxdur. 2 dənə də valideyn. 11-ci ayət dediniz ha? 11-dən 12. Yufikumullahu fi evladikum lizzakari mislu hazzil unseyn. Allah size evladlarınız barəsində tövsiyə edir ki, oğlana kızın payının ikisi verilsin. Fe in kunna nisa'en fevqa isnateyn fe lahunna sulusa. Əgər kızlar fevqa isnateyn ikidən daha çoxdursa, tərk edilənin 3-də 1-i verir onlara. Və in kənət vahidətən fələhə 3-də 1-i gedir qızlara. Əgər birdirsə, onda yarısı verilir. Və li əbəvəyni li kulli vahidin minhumə əssudus. Valideynlərə isə 6-da 1 düşür. Mimmə tərəkə in kənə ləhu vələd. Əgər oğlu varsa. Fə illəm yəkun ləhu vələd və varəsəhu əbəvəhu fəli ummihi sülüs. Yəni bu, burada o 24 min manat pul deyirsən, bunu bölməkdən ötürü yazılı şəkildə mənə müraciət edəcəksən, pulu miqdarı bildirəcəksən, mən də İslam fikrində miras babına girəcəm, bu şeyi sizin aranızda böləcəm. Bunun Quran Allahın kitabıdır, ya kitabı deyil, bu mövzunun nə əlaqəsi var? Yanlış var orada. Nədir yanlış, de. Mən göstərim gəlin sizə. Deyir, əgər 3 bazıdırsa, bacı 2-dən çoxdursa, mirasın 3-də 2-si bacılara düşür. Və hər bir valideynə 6-da 1-i düşür. 2-si eləyir 3-də 1.
Və deyir, həyat yoldaşına, qadına 8-də 1 düşür. Əgər biz bunun hamısını hesablayanda 24 min manat gəlib olur 27 min manat. Bunu necə izah edə bilərsiniz, bəy? Səhv hesablayırsan yəqin. Ola bilər, bəy. Buyurun, ola bilər, mən sizin də sizə sorayım. Yəni, məbləğ. Mən sənə bunun qaydasını deyirəm də, yəni detalların üzərində dayanmayaq. Məbləğ ümumi şəkildə ortaya qoyulur. Ondan sonra ən az düşən pay kimdirsə, 6-da 1, 8-də 1, 3-də 1, həmən az düşənlərin payı verilir. Axırda o ən çox kim haqq etmir, həmən qalan pay həmən kəsin olur. Aydın oldu. İstənilən bir dənə İslam fikri ilə bağlı bir fikr kitabını açıb, miras fəsilinə girsən, orada riyazi cədvəllərlə bölünüb ki, pul, torpaq, mal, ev hansı şəkildə bölünür, heç bir ziddiyyət yoxdur. Və bu 1400 il ərzində bütün İslam dövlətlərində, İslam məhkəmələrində bu şəkildə paylanıb və bu ayətlər də bu işlərin dəlili olub. İndi yəni 21-ci əsrdə siz tapırsınız ki, 24-27 olacaq. Bəy, doğru söyləyir bu. Bəy, bunu üzr istəyirəm. Mən dünyada gedən dinlə bağlı debatları izləyirəm. Dünyada gedən debatları izləyirəm dinlə bağlı. Deizm, İslam, İslam, Xristiyan, ateizm, Xristiyanlıq, ateizm, İslam. Çünki əgər bir şeyin mahiyyətinə varmaq istəyirsənsə, ən gözəl variantlardan biri də debatları izləməkdir. Çünki orada həqiqət üzə çıxır. Və bu debatlarda dəfələrlə bu sual qaldırılıb, dəfələrlə bu suala cavab verilməyib. Yəni, bu mənim kəşfim deyil, bunu mən tapmışam filan. Buna elə bir rusvayçı formada cavablar verirlər. Adamı gülməyə tutur ki, yəni insanları bu qədər də ağılsız yerə qoymaq düzgün deyil. Yəni mən sizə demirəm, ha, bu həmin o cavabı verənlərə deyirəm. Ona görə də mən sizin üçün bu sualı hazırladım ki, Quranda iki dənə ayə var. Bir-birinin ardınca gəlir. Mən sizdən başqa bir şey istəmədim. Deyirəm ki, şərt də bundan ibarətdir. Rəhmətə gedən bir kişinin üç dənə qızı var, atası var, anası var, həyat yoldaşı var. 24 min manat pulu sizə verirəm. Özünüz dediniz ki, mən fundamental İslamın tərəfdarıyam. Əsasən Quranla gedirəm. Quranda da açıq ayələr var dediniz və açıq olmayan ayələr var. Mən düşünürəm ki, bu açıq olan ayələrdən biridir. Burada qeyri-adi bir şey yoxdur. Bu açıq olan ayələrdən biridir. Ona görə də mən sizə dedim ki, 24 min manat pulu götürün. 2 dənə ayəni oxumaq çətin deyil. Qələm götürün, dəftər götürün. 2 dənə ayədə olan hesablamalara uyğun, orada hərəsində nə qədər düşməlidir onu qeyd eləyir. Hesablamalara uyğun olaraq siz o bölgünü aparın burada insanların qabağında. Birinci, mən fundamental İslam barəsində debatın əvvəlində verdiyim açıqlama miras məsələsi ilə bağlı deyil. Səbirli ol. Ən sonda olan məsələlərdəndir. Mənim fundamental İslam olaraq danışdığım öndə şey, ondan ibarət ki, insanların inancı doğru deyil. Sizin üzərinizdə olduğunuz demokratiya, liberalizm və s. bu kimi şeylər yanlışdır. Həqiqi İslam bundan ibarət ki, tək Allaha ibadət etmək, ona heç bir şeyi şərik qoşmamaq, İslamdan başqa bütün dinlərdə rədd etmək, bunun mirasla heç bir əlaqəsi yoxdur fundamental İslamın. Bu bir şəri əhkamdır. İnsanlara kim nə qədər haqq edir şəriətdə, Allah Azza və Cəllə bildirib. İstənilən pulu, istənilən valyutiyanı, istənilən məbləği həmən bu qaydalarla bölmək mümkündür. Misal üçün, nəinki sizin sualınızda 3 qız, 1 oğul, 1 ata, 1 ana, mənə 10 dənə başqa-başqa fərqli formada vəfat etmiş və fərqli formalarda ailə üzvü olmuş adamlar qalıb deyə fərqli şəkildə suallar versən, mən sənə bir neçə gün vaxt sizdən istəyib, onu yazılı şəkildə sizə bölərəm ki, bax, bu ailəyə bu qədər düşür, bunu belə böləcəklər, bunu da belə böləcəklər. Aydındır, bəy. Bunun bizim mövzu ilə bir əlaqəsi yoxdur. Aydındır, bəy. Yəni, siz Quran-ı Kərimin, ümumiyyətcə, söhbət 24-27 min manat çelişkisindən getmir. Siz ümumiyyətcə Quran-ı Kərimin Allahın kəlamı olmasına inanmırsınız. Bəli. Bunun da səbəbini başda izah etdiniz ki, Avropaya gəldim, burada bir almanla rastlaşdım. Yəni, səbəbi Avropaya getmək olur. Belə çıxı ki, demək, Avropaya getməsəydiniz, Lənkəranda qalsaydınız, yenə şiə qaydası ilə möhürlə namaz qılıb, Qurana inanıb, ata-babadan gördüyünüz kimi davam edəcəkdir. Ola bilər. Səbəb Avropa. Ola bilər, bəli.
Yenə də deyirəm ki, Qurana inanmaq və yaxud da inanmamaq bu əslində əqillə tam ispat edilən bir iş deyil. Bu bir iman məsələsidir. Yəni aynen. insan ya buna inanır və yaxud da buna inanmır. Ancaq mən sizin Qurana inanmamağınızla bağlı sizə belə bir sual verəcəm. Sizin timsalınızı da bütün deistlərə. Demək, siz Quranın özünə inanmasanız da belə, misal üçün, siz mənə inanmadığınız kitabdan dəlillər gətirirsiniz, düzdü, argumentlər gətirirsiniz. Kitabdan deyil, bəy. Yox, siz mənə Qurandan ayətlər deyirdiniz də, Quranda belə deyilir, Quranda belə deyilir. Bilirsiniz, niyə gətirirəm onu? Çünki siz ona inanırsınız. Çünki siz ona inanırsınız. Mən inanıram, siz Qurana inanmasanız da, Qurana inanmasanız da, məntiqə inanırsınız. Yəni, Qurandan mən sizə 3 dənə ayət deyəcəm. Üzür istəyirəm, bəy. Deyirsiniz, məntiqə inanırsınız. Məntiq, mən o eho verməsin deyə səsinizi kəstim. Məntiq şərtləndir. Yəni, məntiq şərtdən kənar deyil. Sən şərt qoyaraq məntiqi ortaya qoyursan. Sən məntiqi şərtsiz təqdim edə bilməzsən. Məsələn, sən deyə bilərsən ki, məntiqlə, məsələn, inkarın inkar qanunu var. Şir vəhşi heyvandır. Şir vəhşi heyvan deyil. Amma siz bunu inkarın inkar qanunu olaraq təqdim edəndə, siz deyə bilərsiniz ki, şir vəhşi heyvandır. Əgər oyuncaqdırsa, vəhşi heyvan deyil. Burada əgər sizin qoyduğunuz şərt bütün qanunları dəyişir. Ona görə də siz məntiq deyəndə, şərti harada qoyursunuzsa, ondan sonraki gəlir. Yəni, məntiq şərtdən kənar olan bir anlayış deyil. Buyurun. Demək ki, kəlam, söz, fikir, təkrar olan bir şeydir, yoxsa təkrar olmayan bir şeydir? Bilmirəm, bəy, mən bu dərin mövzulardan... Nə mənada, bəy, siz mənə bir də izahını sualım. Yəni, mən bir söz deyirəm, bir fikir səsləndirirəm, sən ona bənzərin deyə bilərsən? Əlbəttə. Mümkündür, düzdür. Əlbəttə. Yəni, hər bir fikrin müqabili var, hər bir fikrin bənzəri var. Hər bir fikrin misrində olan bir fikir var. Ondan aşağı, ondan və yaxud da üstün. Bu məntiqdir də, bunu qəbul edirsiniz, düzdür? Əlbəttə. İndi Quran məntiqinə qayıtsaq, Allahın kitabına qayıtsaq, hansı ki siz inanmırsınız ki, bu Allah kəlamıdır, düzdür? Quran məntiqində belə bir şey var. Bu 14 əsr bundan öncə Quran nazil olduqda, yəni o vaxtı da deistlər olub. Peyğəmbər sallallahu əleyhi və səlləmin yaşadığı cəmiyyətdə də deyirlər olub. Deyirlər ki, bunu özündən fikirləşib bir keşiş gördü və s. və elə axır. Şübhə edirdilər və yaxud da inkar edirdilər ki, bu bəşər kəlamıdır. Və o əsnada da 1400 il bundan öncə elə həmin bu kitabın özündə Allah azza və cəllə onların bu etirazlarına, bu şübhələrinə mərhələ ilə 3 şəkildə belə bir sual verir o şəxslərə. Yəni bu sual sənə də ünvanlanır. Sənin timsalında olan hər bir kəsə və Qiyamətə qədər olacaq hər bir şəxs üçün bu sual açıqdır. Misal üçün, əgər bu Allah kəlamı deyilsə, məntiqlə, bəşər kəlamıdırsa, və ya özünüz təsdiqlədiniz ki, hər bir fikrin müqabili, hər bir fikrin bənzəri, misli var. Bunu təsdiq etdiniz artıq. Və Quran-ı Kərimdə Allah Azza və Cəllə deyir ki, İsra surəsinin 88-ci ayətində, Lə'in içtəmə'ətil insu vəl cinnu alə ən yə'tu bimisli həzəl Qur'an, lə yə'tuna bimislihi və ləv kənə bə'duhum li bə'din zəhirə. Əgər bütün insanlar və cinlər bir yerə cəm olsalar ki, bu Quranın mislində bir şey ortaya gətirsinlər, gətirə bilməyəcəklər. Bir-birlərinə yardım etsələr də bu işdə. Bu bir. Burada Allah Azza və Cəllə deyir ki, bu Quranın mislində bir şey. Yəni, eyni də. Bu qədər həzmindən gedir söhbət və eyni buna bənzər bir şey. Ey, bunu Allah demirə, bunu kitab deyir. Bu bir. Təbrik, dedim orasını axı sizə. Dedim ki, sizin məntiqinizlə inanmasanız da belə, hər bir fikrin, hər bir məntiqin bənzəri olduğunu qəbul etdiniz, təsdiqlədiniz. Sonra Allah Azza və Cəllə buna cavab verilmədi işte. Növbəti dəfə deyir ki, Hud surəsinin 13-cü ayətində, Əm yəqulunə iftərəhu qul. Fətu bi əşəri suvarin mislihi. Onlar deyirlər ki, bunu Muhammed iftira edib, yəni özündən uydurub. Onlara de ki, siz də 10 dənə belə iftira edin, uydurun. 10 dənə belə surə. Muftərəyat, iftira edilmiş. Vəd'u mən istətəətum min dunilləh in kuntum sadiqin. Əgər doğru danışırsınızsa, bazardığınız qədər bu işdə özünüzə yardımcılar da çağırın. Buna da cavab gəlmədikdə, bunu da edə bilmədikdə, Növbəti 3-cü mərhələdə Allah Azza və Cəllə Bəqərə surəsinin 23-cü ayətində buyurur ki: "Və in kuntum fi raybin."
mimma nazzalna ala abdina fa'tu bi suratin min mislihi. Eğer siz öz kulumuza Muhammed'e nazil ettiğimi de şek edirsinizsə, siz de bunun mislinde bir sure getirin. Bilirəm hep onları. Bunlar təhəddi ayələrdirlər. Bilirəm. Aydındır. İndi burada belə bir şey var. Biz sizlə razılaşdıq ki və siz de mənim dediyimi təsdiq etdiniz ki, hər bir kəlamın, hər bir fikrin bənzəri, sinonimi, misli mümkündür. Və Qurana inanmadığınıza görə mən deyirəm ki, bunu siz Allahın kəlamı kimi yox, fikir kimi qəbul edin, məntiq kimi qəbul edin. Və ancaq yenə burada insanə sual ünvanlanır ki, əgər doğrudan da bu bəşər kəlamısa sənə görə, 14 əsr ərzində bunun mislində bir kitab, 10 surəsini və yaxud da bir surəsini gətir. Ərəb dilini bilmədiyinə görə, Quran ərəb dilindədir. Sənin bunu gətirməyin qeyri-mümkündür. Gətirə də bilməzsən. Heç mənim bunu səndən tələb etməyin də doğru deyil. Tamam. Çünki bir balaca açıqlama vermək istəyirəm bu barədə. Qurani-Kərim ərəb dilində nazil olub. Və ərəb dilində təxminən 12 milyon yarım söz var. Misal üçün, dünyada ən çox işlənən böyük İngiliz, Fransız, Rus. Üçünün bir yerdə söz ehtiyacı 880 mindir. Üçününki bir yerdə. Və bu üç dilin içərisində də bir xeyli ərəb sözləri var. Yəni tək ərəb dili Rus, İngiliz, Fransız dilindən təxminən 12-13 dəfə daha artıqdır. Və bu kitab ərəblərə nazil olub və o ərəblər də bu dili mükəmməl şəkildə bilirdilər. Həmən o qədər söz ehtiyatı ilə Allah onlara meydan oxuyur. Hədələyir ki, bacarırsınızsa gətirin. Peyğəmbər sallallahu əleyhi və səlləmin göndərildiyi qövmün o zamanda ən bariz qabarıq işi şeir idi, ədəbiyyat idi. Necə ki, peyğəmbərlərin hər birinin qövmündə müxtəlif şeylər var idi. Musanın qövmündə sehir yayğın idi, İsanın qövmündə sehirbazlıq yayğın idi. Muhammed sallallahu əleyhi və səlləmin qövmündə şeir, ədəbiyyat yayğın idi. Və Qurani Kərim nəzm şəklindədir. Şeir şəklindədir. Və Allah burada həmən o 12 milyon yarım sözün içərisində o sözləri seçib istifadə edib ki, bu möcüzəvi bir mətn olduğuna görə insanlar bunun qarşısında burada sayılan bu üç mərhələli şeyin içərisində heç birisini gətirə bilməyiblər. Sən bunu gətirə bilməzsən o səbəbdən ki, sən heç yəni ərəb dilini bilmirsən. Çünki Azərbaycan dilində sən bunun mislində bir şey gətirə bilməzsən, bunu ərəb dilində nazil olub. Bunun ən mükəmməl şəkildə bilənləri nazil olan vaxtı gətirə bilməyibsə və tarix qalır ortada. Misal üçün, tarixdən stat gətirə bilərsən ki, kimsə bunun mislində bir şey gətirir. Lakin əvvəldə təsdiq etdik ki, əvvəldə, yəni hər bir kəlamın misli, bənzəri mümkündür. Bunun da insan kəlamı olduğuna inanırsan, deməli sən bunun müqabilini gətirməlisən. Gətirə bilmirsən, hətta qəbul etməlisən. Buyur. Bilməyənlər üçün deyim, mənim yaxşı şeir yazmağım da var. Yəni, onun nəzimlə yazmaq, nəsrlə yazmaq falan o qədər də problemli bir şey deyil. Əgər mən ərəb dilini bilmiş olsaydım, Quranda olan cümlələr o qədər də mürəkkəb cümlələr deyil. Orada əgər problem nəzimdədirsə, o qafiyəni tapmaq o qədər də çətin bir şey deyil. Bunu əgər Azərbaycan dilində bilirəmsə, bunu ərəb dilində də etmək o qədər də problem deyil. Mən əgər ərəb dilini bilmiş olsaydım, mən elə bir formada Quranı yazardım. Quranda olan şeylər bəyəm hamısı orijinaldır. Quranda olan hadisələrin bir neçəsi, nə bilim, xristianlıqdan götürülüb, bir neçəsi xristianlıqdan qabaqda olan dini kitablardan götürülüb, rəvayətlərdən götürülüb. Orada orijinal bir şey axtarmaq nə ola bilər? Ancaq Əshab surəsi ola bilər, Peyğəmbərin müəyyən qədər intim həyatı ilə bağlı olan surələr ola bilər. Bu orijinal ola bilər. Və digər bu kimi hökmlər ola bilər ki, hə, bunlar tutalım ki, deyək ki, orijinaldır. Amma mən yazmış olsaydım Quranı, mən qallaktikadan yazardım. Mən elə bir formada onu düzərdim, sözləri. İnsanlar bugün başa düşərdilər ki, kəndimə 7-ci əsrdə Məhəmməd bilibmiş ki, qallaktika var. Məsəl üçün, mən deməzdim ki, onu mən ulduzlarla bəziyərəm. Mən deyərdim ki, mən onu spiralvari ulduzlarla bəziyərdim. Sıravi insan bugün baxardı, deyərdi ki, wow, yəni o vaxtı Məhəmməd bilib ki, kəndi mən yuxarıda spiralvari, fırlanan, nə bilim, bir-birinə əlaqəsi olan ulduzlar sistemi varmış. Məsəl üçün, mən bunu tamamilə fərqli, elə bir alqoritmlərlə mən bunu deyərdim ki, bugünkü insanlar matqalardılar. Mən qardan yazardım. Hansı ki, Məhəmməd Quranda bildiyim qədərindən qardan heç bir şey yazmayıb, çünki görməyib. Mən məsəl üçün, qütb ulduzundan yazardım. Mən qütbdə gecə ilə gündüzün bir-biri ilə necə
toquşduğundan yazardım. Hansı ki Məhəmməd Peyğəmbər bunları görməyib və bunlardan yazmayıb. Demək istədiyim odur ki, bu iddianı kitab özü eləyir. Mən də belə bir kitab yazardım. Bax, kitabda belə bir iddia qoyardım ki, sən get, bax bu kitabdan yaxşısını yaz. Və mən orada həmin bu skrində dostlar, bu videoda, yayımda gördüyünüz bu riyazi səhvi də eləməzdim. Bəzi insanlar başa düşmürlər bu nədir. Demək bu skrində gördüyünüz, bu şəkildə gördüyünüz nədir? Allah belə deyir, Nisa surəsində qeyd olunub ki, əgər bir kişi öləcəksə, həmin kişinin əgər 3 dənə qızı varsa, oğlu yoxdursa, 3 dənə qızı varsa, deyək ki, mülkün 3-də 2-si onlara verilir, qızlara verilir. Əgər 24 mindirsə, 24 minin 3-də 2-si elir 16 min. Deyir ki, 6-da 1-i hər bir valideynə verilir. 2 dənə valideyndirsə, 6-da 1, 6-da 1, bu elir 2-də 3-də 3-də 1. 3-də 1-dirsə, bu da elir 8 min. 16 minin üstünə 8 min gələndə elir 24 min. Sonra deyir ki, əgər həyat yoldaşı varsa, mirasdan 8-də 1-i həyat yoldaşına verilir. Tamam da, miras qutardı. Bu 8-də 1-i hardan biz gətirək 3 mini? Ona görə bunu toplayanda elir 27 min. Mən bu riyazi səhvi, mən buraxmazdım Quranda. Əgər onu mən yazmış olsaydım. Və ya əgər bunu Allah yazmış olsaydı, mən inanmıram Allah bu səhvi buraxmış olardı Quranda. Bu yeganə səhv deyil ha Quranda. Siz bayaq qeyd elədiniz ki, bu 50 min illə bağlı qeyd elədiniz. Və mənə maraqlı olan budur ki, mən gəlin bunu da mən sizə göstərim. Bu 50 min il məsələsini. Ki bu 50 min il sizcə 50 mindir yoxsa mindir? Məsəl üçün Həd surəsinin 47-ci ayəsi deyir ki, bu 1000 ildir. Amma Məarid surəsinin 4-cü ayəsi deyir ki, bir gün 50 min ildir. İndi mənim sualım sizədir. Bu neçə gündür? Yəni bu cür ziddiyyətlər çoxdur bey burada. Və mən onları bir-bir sizə göstərib, sizdən cavab istəyəcəm bunlara. Ona görə də mən bu ziddiyyətləri yazmazdım. Əgər mən bunu yazmış olsaydım yenidən və ya bunu əgər Allah yazmış olsaydı, Allah bunu belə yaza bilməzdi. Deməli, deyirsən ki, Dahid bəy, ərəb dilini bilmiş olsaydın daha yaxşısını yazardım. Albəttə. Düzdür. Demək ki, ərəb dilini sizdən qabaq 14 əsr ərzində mükəmməl şəkildə bilən çox ateistlər, deistlər olmuşdur. Elə bu Quranın xitab etdiyi, bəyək oxuduğum ayətlərdəki o Məkkə müşrikləri ərəb dilini mükəmməl bilən insanlar idilər. Ancaq onlar bunu edə bilməyiblər. Siz bundan sonra ərəb dilini öyrənsəz də yenə bunu edə bilməyəcəksiniz. Yəni, siz elə düşünürmüsünüz ki, o İslama düşmənçilik edən həmən kafirlər edə biləcəkləri halda bunu etməyiblər ki, siz ələm ərəb dilini bilsəz bunu edərdiniz. Məntiqsizdir bu. Yəni, tarixdən əgər bilirsiniz belə bir şey gətirin, kimsə edib. Siz ərəb dilini bilmək heç bilmirsiniz, bilsəydiniz edərdiniz. Və indiyə qədər bu qədər deist ərəblər olub. Məkkə müşriklərinin içərisində deistlər olub. Allaha inanıb ancaq kitaba əməyənlər. Niyə etmirlər? Bilirsiniz, mən sizə necə? Siz mənə orijinal Quranı gətirə bilirsiniz ki, mən sizə yalançı Quranı gətirim.